Avrasya regionun tarixən bu regiona sahib olan xalqların dövlət başçıları Türkiyənin, Çinin, Rusiyanın. Və artıq Avrasiya regionun belə deyək, tarixi sahibləri artıq dünyada yeni bir siyasi reallıq ərsiyə gətirmək istəyirlər. Və bu siyasi reallıqda Amerikanın hegemoniyasını son qoymaq istəyirlər. Bu daha bu büyük daha büyük hədəflər, daha büyük oyundur. Və bu büyük oyunda balaca Ermənistanın cılız məqsədləri artıq ikinci, üçüncü, beşinci plana keçir. Ona görə Rusiya ilə Çin son sərhəddə baş verən hərbi toqquşmada və Azərbaycan ordusunun lokal səviyyədə də olsa irəliləməsinə sakit durdular. Ya, bu ciddi bir proseslər gedir. Yani ve Avrasya regionu dünyanın en strateji regionu da Avrasya regionu ne kadar birinci dünyanın en büyük regionudur. Ve ikinci Avrasya regionu ne kadar strateji ve önemli region olmak için eli çok yok. Brzezinski'nin satranç tahtası kitabını Şahlar okumağa. tahtası. Bəli, kifayetdir. Orada Brzezinski özüdür Avrasya regionuna sahip olan dünyaya sahip olacak. Ve Amerika'nın Avrasya regionuna sahip olmanın vacibliğinden bahsedirdi o. Çok önemli regiondur. Ama Avrasya regionu tarixen kimler yaşıyor? Türkler, Slavyanlar ve Çinliler. Ve bu Avrasya regionunun tarixen əsrlərdir yaşayan xalqların dövlət başçıları bir araya gelmeye başlayıblar. Burada hem de Şolkılı Put deyilen bir yol var. O yolda Azerbaycan'dan keçir. Bunun da stratejisi əhəmiyyətlidir. Bilirsiniz, Erdoğan durup vaxtıyla deyəndə ki, dünya beşdən böyükdür. Bizde bəzi ağzıcı ölkələr öz pendir beyinləri ilə gülürdülər buna. Amma artıq vəziyyət öyle necə? Bəli, dünya beşdən böyükdür. Hətta dünyanın o beşiğine daxil olan ikisi artıq Amerikanın, Qərbin hegemoniyasından qurtulmaq istəyirlər. Və bu məqamdan da Türkiyə çox ağıllı siyasət yapar. Türkiyə çox ağıllı siyasət yapar. O məşhur o Qərbin o Roma siyasəti var idi. Bunu sonra Amerika olsun, istər digər Qərb ölkələri, istər Rusiya olsun həyata keçirirdilər. Parçala hökumət. İndi artıq Türkiyə bu siyasətlə irəli parçalır və hökm edir. Qərblə Şərqin qarşıdurmasında, Qərblə Rusiya Çinin qarşıdurmasında Öz parçalı manevralarını evi və hökm edir və öz siyasətini yürüdür. Burada Səmərqənddə Erdoğan Putinlə oturur bir yerdə. Orada da sonra gelir, çıxış edir ki, Türkiyə Kırım'ın ərazi, Ukrayna'nın ərazi bütövlüyünü tanıyır. Heç bir halda da barışmayacak bu Çok vəziyyət. güzel. Bəli, burada yani ki, bu saat siyasi belə deyək, bu havanı Türkiyə müəyyənləşdirir. Avrasiya məkanında. Və istər Çini, istər Rusiyası, istər Amerikası da məcburdur bundan hesablaşmağa. Görün Türkiyə hansı dövlətlərini öz siyasətinə məcbur edir hesablaşmaq. Dünyanın 3 əsas nüvə dərəcəvası. Dünyanın 3 əsas dərəcəvası. Türkiyənin bu vəziyyətə gəlib çatması və Türkiyənin Erdoğan kimi ambisiyaları və imperiya təfəkkürü o lideri olduqca da Azərbaycan bu məqamdan istifadə etməlidir. Azərbaycan ən azı öz sərhəd problemini, öz ərazi bütövlüyünü həll etməlidir. Yəni bu tarixi şans da əlimizə düşüb. Və biz bu tarix şansdan istifadə etməliyik.